eden her bir uşak. Heç zaman tanınmır. Tanınmak istəyirsinizsə, bir əməli iş görün. Ananızı öpün, atanızı öpün. Bir balaca yumurtadan da olsa bir şey hazırlayın, verin mamaza. Bildiyim. Bax, o əməli iş olacaq. Ən yaxşı əməli iş, bilin. O olacaq ki, siz böyüdüksə, ananızdan və atanızdan daha ağıllı olmalısınız. Əgər ananızdan və atanızdan ağıllı olmasanız, deməli siz nə ananıza, nə də atanıza layiq deyilsiniz. Çox sağ olun. Xüsusən də, ananızdan və atanızdan ağıllı olmasanız, müəlliminizə ümumiyyətlə layiqli deyilsiniz. Əgər doğrudan da ananızı, atanızı, müəlliminizi sevirsinizsə, onlardan ağıllı olmağa çalışın. Onları sevin. Sevsəniz, sizi də sevəcəklər. Sevməsəniz, sizi də sevəcəklər. Dünya orada yaranır. Sizlərə büyük, çok büyük gülüş alın. Üzünüzden sevinç eksik olmasın. Ne kadar sevinecek ki? Bilin, birinci Hazmalı müəllim sevinecek. Bir tane ona şey desin uşa. Yok, ben özüm diyeceğim. Bu dünya qəmli, kədərli dünya. Bu dünya sevicdən süzülən kədər. Kimi Heydər kimi yaşayıb gedər, kimi mənim kimi çəkər bu dərd. Sağ olun. Sağ olun.